1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Erməni silahlı qüvvələri SSRİ dövründə Xankəndi şəhərində yerləşən 366-cı motoatıcı alayın zirehli texnikası və hərbi heyətin köməyi ilə Xocalı şəhərini işğal etdi. Bir günün içində yer üzündən silinən şəhəri tərk edən 2500 Xocalı sakinindən 612 düşmən gülləsinə tuş gəlib qətliam qurban oldu. Bu soyqırım nəticəsində 63-ü uşaq, 106-sı qadın, 70-i qoca və qarı olmaqla 613 nəfər Xocalı sakini qətlə yetirildi. 8 ailə tamamilə məhv edildi. 25 uşaq hər iki valideyni 130 uşaq valideynlərindən birini itirdi. 1275 Xocalı sakini itkin düşdü. Ağlayın, dağlar ağlasın, uca zirvələr ağlasın, Xocalın əfəryadı çəkilmir, siz də ağlayın. Cahan eşitsin səsini, Xocalıda axan qanı, ağla çəkilin quş səsini, Azərbaycan ağla. Tüklən deyibizdir qocanın anamda, qəhif şələbına qocanın anamda. Xocalı, ahım göyü Xocalı, qanına cartal oldum, həm uşaqlı Xocalı. Köksüz sinəyi dağlayım, Xocalıya yaz sağlayım, riyalarda gəlir dedəm, uşaqların qan ağrəliyim.